Onu da qeyd edim ki, uşaqlar, başdan bunu qeyd etmək istəyirəm. Məsələ burada belədir ki, burada yəni suallar belə olub ki, imtahanda iştirak edən müəllimlərə əvvəlki imtahanlarda olan suallar verilib. Ancaq yəni əgər müəllim deyilsə, onlara isə yeni tipli suallar da verilib. Ona görə bəzi sualların burada ola bilər ki, sizlərə düşməsin. Ancaq onu deyim ki, digər imtahanda iştirak edən müəllimlərə bu suallar düşmüşdür. Və əgər siz də həmin imtahanda iştirak eləmisinizsə və bildiyiniz suallar, yadınızda qalan suallar varsa, onu da şərh hissəsinə yazın və biz də onları müzakirə eləyək. Gəlin, vaxt itirmədən keçək biz suallarımızın izahına. Baxın, birinci sualda nə deyir? Konstitusiyaya görə Milli Məclisin həll etdiyi məsələlərə aid deyil. Ümumiyyətlə, mən bu barədə Konstitusiyadan Qızıl Qaydalar adında video çəkmişdim və o videoda da ətraflı qeydlərimi demişdim. Baxın, inzibati ərazi bölgüsüdür, Milli Məclisin işinin təşkilidir, prezidentin təqdimatı ilə diplomatik nümayəndəliklərin təsis edilməsidir. Bunların hər biri həll etdiyi məsələdir. Ancaq D variantı insan və vətəndaş hüquqlarından, azadlıqlarından istifadə və bu hüquqların və azadlıqların dövlət təminatı isə bu isə ümumi qayda idi. Yadımızda bunu da bu şəkildə saxlayırıq. Sonra keçirik digərinə. Artıq biz sual 2-yə keçirik. Üzr istəyirəm. Sual 2-də nə deyir? Azərbaycan Respublikası Konstitusiyasına görə Naxçıvanın Ali Məclisi ümumi qayda müəyyən edərkən hansı aktı qəbul edib? Ümumiyyətlə, Ali Məclis, Milli Məclis ümumi qaydalardır. Bunlar ya qanundur, ya da ki, belə deyək, qərarlar idi. Ancaq ümumi qayda müəyyən edərkən əlbəttə ki, qanun qəbul edirdi. Ona görə bir variantı doğru cavab olur. Ancaq Milli Məclisin özünün bir dənə aktı var ki, söhbət konstitusiya qanunlarından gedir, bunu da qəbul edir. Naxçıvanın Ali Məclisi isə bunu qəbul etmirdi. Davam edək digər sualımıza baxaq. Sual 3. Konstitusiyaya görə yalnız referendumla həll olan məsələlərə aiddir. Yəni, yalnız referendumla həll olan məsələ bir, dövlət sərhədlərinin dəyişdirilməsidir və bir də konstitusiyanın qəbulu və ona dəyişikliklər edilməsidir. Ona görə A variantı doğru cavabımız olur. C-də amnistiya referendumla həll olmaz, dövlət büdcəsi olmaz və əfv etmə də olmaz. İndi isə sual 4-ə baxaq. Konstitusiyaya görə təqsirsizlik prezumpsiyası haqqında aşağıdakılardan hansılar doğrudur? Cinayətin törədilməsində təqsirləndirilən şəxs təqsirsizliyini sübuta yetirməyə borcludur. Borcludurmu? Borclu deyil. Hər kəs məhkəmənin hökmü olmasa da cinayətdə təqsirli sayıla bilər. Əlbəttə ki, bu yanlışdır. Hər kəsin təqsirsizlik prezumpsiyası hüququ var. Bəli, bizim doğru cavabımız budur. Bu qədər sadədir. Sonra sual 5-ə baxırıq. Konstitusiyaya görə Naxçıvanın Ali Məclisinin həll etdiyi məsələlərə aid deyil. Baxın, D variantında olan Naxçıvanın Ali Məclisinə seçkilər bu həll etdiyi məsələdə aid deyil. Bax, bu sualın birə-biri mənim YouTube-da 200 sualın izahı var. O canlı yayımda o sualların izahını vermişdim. Belə deyək, elə birə-bir kopyası da orada bu sual verilmişdir. Yəni, mən bunun izahını vermişdim. Daha sonra sual 6-ya baxırıq. Konstitusiya əsasən hansı maddələrə əlavələr etmək olmaz? Ümumiyyətlə bilirik ki, birinci bölmədə əks olan müddəalara əlavə etmək olmaz. Yəni, söhbət ilk 23 maddədən gedir. Sosial inkişaf və dövlət. Əlbəttə ki, biri bax bu 23 maddənin içərisində olanlardan biri budur və biri də beynəlxalq münasibətlərin prinsiplərindəndir. Yaşamaq hüququ bu artıq birinci bölmədə deyil, həmçinin bu digər hüquqlar olsun, dövlət idarə olunmasında iştirak etmək hüququ bu da olmaz və qanuna zidd vəzifələrin icrasına yol verilməməsi də buna aid deyildir. Çünki bu maddə 79 idi. Yəni, birinci bölmədə deyil, ilk 23 maddənin içərisində deyil. Onca 1-5 bizim doğru cavabımız olmuş olacaq. Daha sonra sual 7-yə baxırıq. Konstitusiya əsasən vətəndaşların dövlətin idarə olunmasında iştirak etmək hüququna aid deyil. Yəni, söhbət burada yanlışı götürürük. Vətəndaşların, dövlətin və cəmiyyətin siyasi həyatında maneəsiz iştirak etmək hüququ vardır. Bəli, burada var. Əcnəbilər və vətəndaşlığı olmayan şəxsə qanuna müəyyən edilmiş hallarda dövlət qulluğuna qəbul edilə bilirlər. Yəni, bu artıq bizdə aid deyil. Yəni, belə bir şey yox idi. Konstitusiyada belə müəyyənləşdirilməmişdir. Müəyyənləşdirilmişdir ki, yəni, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər, yəni bu, əgər bizim tərəfdə çıxdığımız beynəlxalq müqavilələrdə
bir belə deyək fərqli bir nüans yoxdursa, o zamanları bunlar, yəni həmin hüquqları və vəzifələri daşıyırdılar, belə deyək. C variantında deyir ki, vətəndaşların dövlət idarə olunmasında iştirak etmə hüququ var. Bəli. D variantında dövlət orqanlarının vəzifəli şəxsləri Azərbaycan Respublikası vətəndaşlarının sırasına təyin edilir. Bəli, bu da doğrudur. Daha sonra sual 8-ə baxırıq. Dövlət qulluğu haqqında qanuna əsasən dövlət qulluqçusunun əlavə təhsili üçün əsas deyil. 200 sualın izahında bu sualın da izahını mən artıq vermişdim. Burada, yəni attestasiyadan keçməsi doğru cavabımız olacaq. Bu əsas deyil. Artıq bu qanundan çıxarılıb attestasiya məsələsi, ancaq digərləri var. Daha sonra sual 9-a baxırıq. Dövlət qulluğu haqqında qanuna əsasən yardımçı vəzifələrin birinci təsnifatında verilən ixtisas dərəcələrindədir. Ümumiyyətcə 4 təsnifat var. Birinci təsnifatda olurdu baş referent, böyük referent və birinci dərəcəli referent. Və burada artıq baxırıq, birinci dərəcə var. Baxın, ikinci dərəcə. Burada deyib birinci təsnifatda verilən ixtisas dərəcəsidir. Bu cavablarda ola bilər yanlışlığım olsun. Çünki üçüncü dərəcə referent də yoxdur. Baş referent var. İkinci dərəcə referent də yoxdur. Ancaq birinci dərəcə referent var. Yəni burada böyük referent yazılmalıdır, yəqin ki, belə fikirləşirəm. Ona görə 2 variantda düz ola bilməz hər halda. Davam edək dostlar, keçək sual 10-a. Prezidentin xüsusi nümayəndəsi və Milli Məclisin aparatında, buradan da yazım mən Milli Məclisin nədənsə düşməyib. Milli Məclis aparatında şöbə müdiri rəhbərinin müavini arasında oxşarlıq nədir? Prezidentin xüsusi nümayəndəsi birinci təsnifatdadır. Milli Məclis ali kateqoriya dövlət orqanıdır və burada da ali kateqoriyada şöbə müdiri necə olurdu? Aparat rəhbəri olurdu ali, müavin olurdu 1, bölmə rəhbəri də 1 olurdu, yəni şöbə rəisi. Deməli, bu da 1-dir, bu da 1-dir. Deyir, hər ikisi ikinci təsnifata daxildir. Xeyr. Bu arada bu rəhbər müavini deyil, o 2-dir. Yəni, o zaman bu yanlışdır. Hər ikisi ikinci dərəcə dövlət müşaviri ixtisas dərəcəsi ala bilər. Deməli, birincidə nə var idi bizdə? Birinci təsnifatda. Birinci dərəcəli dövlət müşaviri, ikinci dərəcəli və üçüncü dərəcəli. İkinci sualda da burada olurdu ikinci dərəcəli dövlət müşaviri, üçüncü dərəcəli və bir də əlbəttə ki, dövlət qulluğunun burada müşaviri olmalıdır. Davam edirik dostlar. Yəni burada da qeyd etdiyim kimi ikinci, üçüncü dərəcə, bir də burada müşavir dedim. Bu baş müşavir olmalıdır. Üzrlü sayım. Bax bu da belə. Yəni nə deyir? Hər ikisi ikinci dərəcə dövlət müşaviri ixtisası dərəcəsi ala bilər. Ala bilərmi? Bəli, ala bilər. Hər ikisi inzibati vəzifənin 3-cü təsnifatına aiddir. Xeyr, hər ikisi dövlət qulluğunun baş müşavir belə deyək, ixtisas dərəcəsini ala bilər. Xeyr. Yəni bu prezidentin xüsusi nümayəndəsində yoxdur bu. Ona görə bizim doğru cavabımız B variantı olur. Hər ikisi baxın, ikinci dərəcə dövlət müşaviri ixtisası dərəcəsi ala bilər, önəmli məsələdir. Bax bu maraqlı sual idi. Sual 12-yə baxırıq. Qeyd olunur ki, Azərbaycan Respublikasının konstitusiyası vətəni müdafiə maddəsi ilə bağlı doğru deyil. Söhbət vətəni müdafiədən gedir. Deyir ki, vətəni müdafiə hər bir vətəndaşın borcudur. Bəli, qanunla müəyyən edilmiş qaydada vətəndaşlar hərbi xidmət keçirlər. Bu da doğrudur. Ancaq vətənə sədaqət müqəddəsdir. Bu vətənə sədaqət belə deyək maddəsi var. Maddə 74-də idi bu. Ona görə bunun vətəni müdafiə ilə bağlı bir əlaqəsi yoxdur. C variantı doğru cavab olacaq. Sual 13-ə baxaq. Bu konstitusiyadan da qeyd olunur ki, konstitusiyaya əsasən vətəndaşların dövlət idarəsində, dövlət idarə olunmasında iştirak etmə hüququna aid deyil. Və biz artıq A variantında baxırıq ki, deyir vəzifəli şəxsləri Azərbaycan Respublikası vətəndaşlarının sırasına təyin edilir. Bəli, bu doğrudur. Azərbaycan Respublikasının vətəndaşlarının dövlətin idarə olunmasında iştirak etmək hüququ vardır. Bu da doğrudur. Bu əslində təkrar sualdır. Biz çünki buna baxmışdıq. Bu C variantında qeyd olunur ki, Azərbaycan əcnəbilər və vətəndaşlığı olmayan şəxslər qanunla müəyyən edilmiş hallarda dövlət qulluğuna qəbul edilə bilər. Bax, bu variantımız buydu. Sonra keçək digərinə. 14. Dövlət bayrağının istifadə qaydaları haqqında qanuna əsasən dövlət bayrağının təsvirindən harda istifadə oluna bilməz. Əlbəttə ki, oturacaqların və pilləkənlərin üzərində olmalıdır. Bu sadə bir sualdır. Bu tərzdə düşübmü bilmirəm. Sual 15. Dövlət dili haqqında
qanundandır. Qeyd olunur ki, dövlət dili haqqında qanun əsasən xidmət sahələrində Azərbaycan dili ilə yanaşı xarici dillərdən nə zaman istifadə oluna bilməz. Baxın, inzibati ərazi vahidlərinin bu adı yazılarkən deyək, bu inzibati ərazi vahidlərində onların belə deyək, həmin bu inzibati ərazilərin yazılışı necə olurdu? Burada xarici dildə yazıla bilirdi. Özü də müvafiq qurum tərəfindən bu müəyyənləşdirildi. Onu da qeyd edək. Yəni burada B variantını mən çıxıram. Qaldı təhsil sistemi. Təhsil sistemimizdə, yəni qanunvericiliklə müəyyən edilmiş qaydada başqa dillərdə də bilirsiniz, başqa dillərdə təhsil var. Məsələn, fransız liseyi var idi Bakıda və onu da qeyd edim ki, bu müəssisələrdə dövlət dilinin tədrisi məcburidir. Yəni mən D-ni götürməliyəm. C-nin də üzərindən xətt çəkdiyim. C-də də qeyd olunur ki, bu əcnəbilərə xidmət göstərilməsi ilə bağlı, ümumiyyətlə əcnəbilərə xidmət göstərilməsi ilə bağlı müvafiq xidmət sahələrində dövlət dili ilə yanaşı digər dillərdə tətbiq oluna bilərdi. Deməli, bizim bir variantımız qalır A variantı. Burada qeyd olunur ki, televiziyada, yəni bu Azərbaycan Respublikası ərazisində təsis edilən və fəaliyyət göstərən o kanallarda var. Orada qeyd olunurdu ki, sadəcə yəni orada aparıcılar dövlət dilini mükəmməl bilməli və səlahiyyət danışıq qabiliyyətinə malik olmalıdır. Yəni bir o variantdır. Zaten biz bunu götürməliyik. Bir də burada məsələ nədir? Yəni Azərbaycan Respublikasında, yəni xarici dildə təsislə bağlı hər hansısa televiziya elə bir şey görməmişdim mən qanunda. Ona görə mən burada A variantını doğru cavab kimi əlbəttə ki götürəcəm. Çünki digərlərinin artıq izahını verdim mən burada. Sual 16-ya baxaq. 16 isə etik davranış qaydaları haqqındadır. Qeyd olunur ki, etik davranış qaydalarına əsasən intizam məsuliyyəti ilə bağlı səhv fikir müəyyən edin. İntizam məsuliyyətinin tətbiq olunması üçün yalnız fiziki şəxslər tərəfindən şikayət verilə bilər. Əlbəttə ki, yalnızdır. Bu barədə hüquqi şəxslər də belə də şikayət və ya məlumat verə bilər. Diqqətli olun. A variantı doğru cavab olur. 17-yə baxaq. Dövlət qulluğu haqqında qanuna əsasən ikinci kateqoriya dövlət orqanıdır. Hesablama palatası 1-dir. Azərbaycan Hərbi Prokurorluğu bu 2-dir. Bakı şəhər prokurorluğu 3-dür. İnzibati məhkəmələr isə 3-cü kateqoriyadır. Deməli, B variantı doğru cavabım olmuş olacaq. 18-ə baxaq. Konstitusiyaya əsasən bələdiyyələrlə bağlı doğru fikri göstərin deyir. Bələdiyyənin iclasını bələdiyyə sədri çağırır. Bəli, elə bizim doğru cavabımız da məhz bu variant olmalıdır. Məsələn, D variantında deyir, bələdiyyələr qarşılıqlı razılıq əsasında yaradılır. Əlbəttə ki, yox. Seçkilər əsasında yaradılır və bələdiyyənin reqlamentini özü təsdiq edir. Həmçinin yerli vergi və ödənişlərdə. A variantı doğru cavab olur və sual 19-a baxırıq. Maraqlı sualdır. Konstitusiyaya əlavələr neçə səs çoxluğu ilə qəbul edilir və bu 95 səs çoxluğu ilə konstitusiya qanunu şəklində qəbul edilirdi. Diqqətli olursunuz və onu da qeyd edək ki, konstitusiya qanunları konstitusiyanın ayrılmaz hissəsidir. Nəhayət sual 20-yə də baxaq. Dövlət himni mütləq ifa edildiyi hallara aid deyil. Baxın, D variantında qeyd olunur ki, Baş nazir Milli Məclisin iclaslarına gəldiyi zaman. Əlbəttə ki, bu yanlışdır. Yəni, bu olmamalıdır və bizim doğru cavabımız da bu olacaq. Daha sonra sual 20-yə baxaq. Deyir, Azərbaycan dövləti nəyin qayğısına qalır? Artıq bu ümumi suallarda bunların cavabı yoxdur. Azərbaycan dövləti, belə deyək, xalqın və hər bir vətəndaşın rifahının yüksəldilməsi, onun sosial müdafiəsi və layiqli həyat səviyyəsi qayğısına qalırdı. Bax, bu belə. Hansı maddələrə əlavə edilə bilməz? Mən bunu artıq yuxarıda da dedim. Yəni, ilk 23 maddədədir ki, bunlara əlavələr edilə bilməz. Daha sonra birinci vitse-prezidentin vəzifəsinə kim xitam verə bilər? Əlbəttə ki, bunu prezident tərəfindən təyin olunur deyə Baş prokurorun təqdimatı əsasında prezident xitam verir. Naxçıvan Muxtar Respublikası hansı hallarına ümumi qayda qəbul edir? Bununla bağlı da biz yuxarıda artıq danışmışdıq. Sosial təminatdır, ətraf mühitin qorunmasıdır, turizmdir və sair bu məsələlərdir. Daha sonra silahlı qüvvələrin təyinatı ilə bağlı olmayan vəzifələrin icrasına cəlb edilməsi neçə səs çoxluğu ilə qəbul edilir? Yəni, bu da 63 səs çoxluğu olacaq. Sonra davam edirik dostlar. Bir-iki sualı da sizin diqqətinizə çatdırmaq istəyirəm. Normalda məndə bura qədər bitir suallar. Məsələn, suallarda olub Milli Məclisin buraxılma halları. Bax, qeyd edirəm ki, Milli Məclisin eyni çağırışı
bir il ərzində 2 dəfə Nazirlər Kabinetinə etimadsızlıq göstərirsə və yaxud baxın böyük məhkəmələr, yəni yuxarı instansiya məhkəmələri, Konstitusiya Məhkəməsidir, Ali Məhkəmədir və bir də Mərkəzi Bankın idarə heyətinin kollegial fəaliyyəti üçün zəruri olan sayda üzvləri, namizədləri belə deyək, prezident tərəfindən təqdim edildikdən sonra onlar təyin eləmirsə, 2 dəfə, o da 2 dəfə olur. O zaman da prezident Milli Məclisi buraxa bilər. Bax, diqqətli olun, Milli Məclisin buraxılma halları budur. Belə bir sual olub. Bir də belə bir növbəti sualımız olub ki, yəni dövlət orqanlarının kateqoriyalarının ardıcıllıqla düzülməyini istəyib. Ümumiyyətlə dövlət qulluğu haqqında qanunun belə deyək, təsnifatların kateqoriyaların tapılması ilə bağlı da mənim izahlarım var. Yəni öz YouTube kanalımda və son onu da demək istəyirəm. O 200 sualın izahı çox önəmlidir. Bir çox sual da məhz həmin suallardan da düşüb. Onu da mənim Telegram qrupuma üzv olaraq əldə edə bilərsiniz. Sonda isə deməyim bir məsələ barədə deyəcəm ki, yəni burada ola bilər ki, bəzilərinizə bu suallar düşməyib, bəzilərinizə yarısı düşüb. Əgərlər hər hansısa bir suallar yadınızdadırsa, şərh hissəsinə yazın, biz də onun müzakirəsini aparaq. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.